Ermənistan tərəfi mina xəritələrini Rusiyanın təkidi ilə verəcək. Amma bu biraz gec reallaşacaq. Keçmiş Xarici İşlər Naziri politolog Tofiq Zülfüqarov bunu realla açıqlamasında bildirdi. Bilirsiniz ki, Azərbaycan tərəfindən həm hərbiçilər, həm mülki şəxslər yaralanan var, həm də ölənlər var və s. Yəni bu baxımdan ümumiyyətcə bu razılaşmasının təminatçısı olan Rusiya tərəfi Ermənistanı məcbur eləyəcək ki, bu addımı atsın. Təbii, ermənilərin bu ikili standartlı mövqeyi bəllidir. Yəni, bu öhdəlikləri götürərkən biz görürük ki, bəzilərinin icrasını ləngidir. Biz haqlı olaraq Rusiyaya müraciət edirik ki, Rusiya tərəfi bu məsələnin təminatçısı olaraq 10 noyabr bəyannamənin bəndlərin hamısının icrasını təmin etsin. Tofiq Zülfüqarovun sözlərinə görə məsələ indiyə qədər həllini tapmalı idi. 10 noyabr bəyanatında tərəflər arasında atəşkəs rejiminin bərqərar olması barədə razılığa gəlinib. Odur ki, Ermənistan kapitulyasiya etmək üçün addım atıbsa, götürdüyü öhdəliyi də yerinə yetirməlidir. Hüquq siyasəti və dövlət quruculuğu komitəsinin üzvü millət vəkili Vüqar İskəndərov isə bildirdi ki, Rusiyanın təkidindən sonra da Ermənistan tərəfi mina xəritələrini verməsə, o zaman məsələ hüquqi müstəvidə həllini tapacaq. Mətəmizən insanlarımız həm hərbiçilərimiz, hətta mülki əhalidən olan insanlar mina düşüb həlak olurlar və yaxud ağır yaralanırlar. Bu bizi ağırdır. Əlbəttə ki, bu yenə də qeyd etdiyim kimi Ermənistanın törətdiyi növbəti cinayət sayılır. Beynəlxalq cinayətdir və bunun üçün bizim əlimizdə yetərincə faktlar var. Həmin faktların toplanması prosesləri gedir, cinayət işi qaldırılıb bununla bağlı və Azərbaycan bütün faktlar toplandıqdan sonra Azərbaycan beynəlxalq məhkəməyə müraciət edəcək və biz həmin haqqımızı tələb edəcəyik. Məsəl üçün, Küveyt və İraq arasında olan müharibə dövründə BMT xüsusi məhkəmə təyin etdi və qısa vaxt ərzində həmin məhkəmənin qərarı ilə İraq Küveytə kompensasiya ödəməyə məcbur edildi. Bu belə prosedentlər var. Xatırladaq ki, Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Bakıya səfəri çərçivəsində keçirilən mətbuat konfransında Ermənistanın Azərbaycanın minalanmış ərazilərin xəritələrini verməkdən imtina etməsinə münasibət bildirərkən deyib ki, minalanmış ərazilərin xəritələrinin verilməsi İrəvanda müzakirə edilib. Biz bütün humanitar məsələlərin, xüsusilə də minalarla bağlı məsələlərin operativ şəkildə və ilkin şərtlər olmadan həll edilməsinin tərəfdarıyıq. Ermənistan rəhbərliyi də bu məsələni həll etmək lazım olduğunu anlayır. İlk addımlar atılıb və mən bu barədə Azərbaycan rəhbərliyinə məlumat vermişəm. Ümid edirik ki, bu məsələnin həlli sürətlənəcək, deyə Lavrov bəyan edib.